61. sualda y'in yerine 4x yazıb ikinci tənlikdə sadələşdirmə aparacaq. X üstə gəl, y'in yerine 4x yazsaq, 2-ni 4x-ə vuranda 8x alınır. Bərabərdir 36. X ilə 8x-in cəmi 9x. 36-ya bərabərdirsə x-in qiyməti 36-nı 9-a bölürük 4 olacaq. Bizə y-in qiymətini tapmaq lazımdır. Birinci tənlikdə x-in yerinə 4 yazsaq, 4-ü 4-ə vuranda y-in qiyməti 16 alınır. 61-də doğru cavab B variantı. 62-ci sualda bir hədlinin A bir hədlisinin dərəcəsini 8 veriblər. Yəni bu demək ki, A-nın qüvvətində 8 var. Bizə A kvadratı lazımdır. Deməli A-nın dərəcəsini yazıb daha sonra kvadrata yüksəldirik. Bilirik ki, 2 dənə qüvvət varsa bir ədədin üstündə həmin qüvvətlər vurulur bir-birinə. 8 2-yə vurulur, 16 alınır. Deməli A kvadratının dərəcəsi 16. Doğru cavab D variantı. 63-cü sualda qayda bu şəkildə idi ki, 4 bucağının daxilinə çevrə çəkilibsə, o 4 bucağının qarşı tərəflərinin cəmləri bərabərdir. M-nə 6, N-nı 5, L-nı 2 veriblər. Bizə lazımdır M-l parçasının uzunluğu. 6 ilə 2-nin cəmi 8 eləyir. Qaydaya görə qarşı tərəflərin cəmi eynidir. Deməli, 5 ilə X-in cəmi də 8 eləməlidir. Bunun üçün 5-in üzərinə biz 3 əlavə etməliyik. Yəni 8-dən 5 çıxırıq. X-in qiyməti 3 alınır. Doğru cavab C variantı. 64-cü sualda kəsirləri müqayisə etmək üçün müxtəlif üsullardan istifadə etmək olar. Onluq kəsir çevirib müqayisə etmək olar. Məxacları və ya sürətləri bərabərləşdirərək müqayisə etmək olar. Burada məxacları bərabərləşdirmək müəyyən qədər çətinlik yarada bilər. Ədədlər üçün ortaq məxac tapmaq çətin olacaq deyə, amma sürətləri bərabərləşdirmək daha asan olacaq. Sürətdə ortaq məxrac, belə deyək, əkop 5, 3, 6 ədədlərinə 30 olaraq götürəcəyik biz. Birinci kəsin sürət və məxracını 6-ya vursaq, A alınacaq, sürəti 30, məxracı 54. B ədədində sürətin 30 olması üçün 10-a vurulmalıdır sürət və məxrac. Deməli, 80-də 30 alınacaq. C ədədində isə sürət və məxrac 5-ə vurulmalıdır. 55-də 30 alınacaq. Sürətləri eyni olan kəsirləri müqayisə etmək üçün məxacı böyük olan kəsir kiçik olurdu. Burada məxacı ən böyük olan B olduğuna görə ən kiçik ədəd B-dir. Daha sonra C, daha sonra A. Yəni B kiçikdir, C kiçikdir, A. Doğru cavab A variantı. 65-ci sualda A çoxluğu B çoxluğunun alt çoxluğudur. Şəkildən görürük ki, A B-nin daxilində yerləşir. Əgər bir çoxluq digərinin alt çoxluğu idisə, onların kəsişməsi kiçik çoxluğu verirdi bizə. Yəni A ilə B-nin kəsişməsi bizə elə verəcək A çoxluğunu. A çoxluğunun elementlərinin sayı da 2x üstə gəl 4 olduğu üçün kəsişmədəki elementin sayını 20 veribsə, deməli 2x üstə gəl 4-ü bərabərləşdirməliyik 20-yə. 20-dən 4 çıxıb 2-yə bölürük. 20-dən 4 çıxanda 16, 2-yə böləndə x-in qiyməti 8 olacaq. Doğru cavab Y variantı. 66-cı sualda əvvəlcə Pifaqor teoreminə görə hipotenuzu taparıq. Katetlərin biri 5, digəri 12 olduğu üçün Pifaqor teoreminə görə 5 ilə 12-nin kvadratlarının cəmi 144 üstə gəl 25, 169 elədiyi üçün hipotenuz 13 olacaq. Daxil çəkilən çevrənin radiusu lazımdır. R bərabərdir. A üstə gəl 5, çıx C böl 2-dir. Düz bucaqlı üç bucaqda. A-nın B katetlər, C isə hipotenuzdur. 5 üstə gəl 12, 17, 13 çıxanda 4 alınır sürət, 4-ü 2-yə böləndə cavab 2, C variantı. 67-ci sualda kvadrat bərabərsizliyi həll etmək üçün əvvəlcə kökləri tapmalıyıq. V teoremindən istifadə etsək, köklərin cəmi 8, hasili 15-dir. Mənfi B böl A və C böl A düsturlarına əsasən. Bu iki bərabərlikdən istifadə edib kökləri tapa bilərik. Cəmi 8, hasili 15 olan ədədlər. 3 və 5 olacaq. 3 və 5 olacaq. Deməli, biz kökləri tapdıq. Daha sonra intervallara bölürük ədəd oxunu. A müsbət olduğu üçün işarələr müsbət, mənfi müsbət kimi düzüləcək. Kiçik bərabər 0, yəni ifadənin mənfi qiymətləri soruşulduğu üçün biz mənfi yazılan aralığı cavab kimi götürəcəyik. 3 və 5-in hər ikisi daxildir, çünki bərabərlik var. Misalda bizə tam ədədlərin cəmini tapmaq lazımdır. Bu aralıqdakı tam ədədlər 3, 4, 5-dir. Toplayanda ədədləri 12 alınır. Deməli, doğru cavab olacaq A variantı.
68-ci sualda 2 mal alanda ikincisinə 10% indirim tətbiq olunur. 400 manat olan məhsuldur. 2 dənə məhsul alıblar. Deməli, birincinin qiyməti də 400 manat olacaq. İkinci məhsulun qiymətinə isə 10% indirim olacaq. Yəni, bu demək ki, 400-ün 10%-ini tapırıq. Ona vurub 100-ə bölürük. 40 manat edir. İndirim olduğuna görə 400-dən 40-ı çıxırıq. Deməli, 360 manat ikinci malın qiyməti olur. Bizə lazımdır ikisini birlikdə alan müştəri nə qədər pul ödəməlidir? Birincisinə 400, ikincisinə 360 ödədiyinə görə ikisinə birlikdə 760 manat pul ödəməlidir. Yəni doğru cavab D variantı. 69-cu sualda bizə verilən x və 3x^20 bucaqları qonşu bucaqlar olduğuna görə cəmləri 180 dərəcəyə bərabərdir. Deməli, x ilə 3x^20-nin cəmini tapırıq. 4x^20 bərabərdir 180 tənliyinə həll edirik. 180-dən 20 çıxırıq, 160, 4-ə bölürük, x-in qiyməti alınır 40. Deməli, x-i tapdıq. Y isə x ilə şəkildən göründüyü kimi qarşılıqlı bucaqlardır. Qarşılıqlı bucaqlar bərabər olduğu üçün y-in qiyməti də 40-dır. Bizə x^y cəmini tapmaq lazımdır. x^y cəmi 40^40 = 80 alınacaq. Deməli 69-da doğru cavab B variantı. 70-ci sualda tənliyi həll etməliyik. X kvadratı bərabərdir 9 yazsaq, yəni 9-u keçirsək bərabərliyin sağ tərəfinə, kvadratı 9 olan 2 ədəd olduğu üçün x bərabərdir plus minus 3 şəklində götürə bilərik. Yəni bu tənliyin kökləri müsbət 3 və mənfi 3 olacaq. Bizə köklərin cəmini tapmaq lazımdır. Mənfi 3 ilə 3-ün cəmini tapırıq, alınır 0. Deməli 70-də doğru cavab C variantı. 71-ci sualda kökün daxilindəki ifadələri sadələşdirək. 9-u 3-ün kvadratı kimi göstərə bilərik. Kubu olduğu kimi qalacaq yerində. Üstə gəl, 2 vur, kök altında. Mənfi 3 üstü 4 bilirik ki, müsbət ədəddir. Çünki mənfi ədədin üstü cüt olduğuna görə nəticə bizə müsbəti verir. Bunu 3 üstü 4 şəklində saxlaya bilərik. Bərabərdir. Köklə kökün dərəcəsi 2 olduğu üçün həmin o 2 ilə 3-ün qüvvətindəki 2-ni ixtisara apara bilərik. Orada 3-ün kubu alınır, yəni 27. Üstə gəl, ikinci kökün dərəcəsindəki 2 ilə 4-ü ixtisara apara bilərik. 3-ün qüvvətində 2 qalacaq, yəni 9. Deməli, 2-ni vurmalıyıq 9-a. 2 vur 9, 18. Üzərinə 27 əlavə etsək, 45. 71-də doğru cavab Y variantı. 72-ci sualda qiymət yazmalıyıq yerinə. Görürük ki, 3 dənə tənlik verilib, hər üçün də M iştirak edir və sağ tərəfdəki ədədlər 15, 20, 25 şəklindədir. Bilirik ki, vurmanın belə bir qaydası var idi ki, hasil vuruqlardan birinə, hər birinə bölünməlidir. Burada M-in qiyməti 5 olacaq, çünki 15-in, 20-nin, 25-in hamısının bölündüyü ədəd ortaq bölən 5-dir. Deməli, M-in qiyməti 5 olacaq. M tapılandan sonra ABC-ni tapmaq mümkündür. Birinci tənlikdə, əgər M 5-dirsə, deməli, A-nın qiyməti 3-dür. 3-ü 5-ə vurmuşuq ki, 15 alınıb. İkinci tənlikdə M-in qiyməti 5-dirsə, B-nin qiyməti 4 olacaq. Üçüncü tənlikdə M-in qiyməti 5-dirsə, C-nin qiyməti də 5 olacaq. Bizə lazımdır M vur, yəni 5 vur, ABC, yəni 345. Bu ifadəni hesablasaq, 1725 alınır, 72-də doğru cavab B variantı. 73-cü sualda bilirik ki, çevrə tam 360 dərəcədir. 2 dənə qövsün, burada ümumilikdə 4 dənə qövs var. K qövsü, N qövsü, M qövsü, bir də gördüyümüz BD qövsü. Bunlar hamısı birlikdə 360 dərəcə olmalıdır. 2 dənə qövs, yəni N qövsü ilə M qövsünün cəmini bizə 220 veriblər. Deməli, 360-dan çıxırıq 220-ni. Alınacaq 140 dərəcə. 140 dərəcə AKC qövsü ilə BD qövsünün cəmi olacaq. Burada şərtdə verilib ki, AB CD-yə paraleldir. Yəni, vətərlər bir-birinə paraleldir. Əgər vətərlər bir-birinə paraleldirsə, onlar çevrədən eyni qövs ayırırlar. Yəni, AKC qövsünün dərəcəsi ilə BD qövsünün dərəcəsi bir-birinə bərabərdir. İkisinin cəmi 140 olduğu üçün hər birini ayrılıqla tapmaq üçün 140-ı 2-yə bölürük. Deməli, bizə lazım olan qövsün dərəcəsi 70, doğru cavab B variantı. 74-cü sualda birincidə mənfi 6 üstü 4-də 3 mənası yoxdur, çünki mənfi ədədi kəsr üslü qüvvəti ola bilməz. İkinci 5 üstü 8-də 1-in mənası var, 0 üstü 5-in mənası var, 9 üstü mənfi 6-da 5-in mənası var, 0 üstü mənfi 4-ün mənası yoxdur, çünki qüvvət mənfidirsə biz o ədədi tərsinə çevirməliyik. 0-ın tərsi isə yoxdur, yəni biz 1 bölü 0 yaza bilmərik, çünki mərxacda 0 ola bilməz. Eyni qayda axırıncı üçündə keçərlidir, 0-ın üstündə mənfi 5-də 1-də. Yəni bu 0 üstü mənfi 5-də 1-i biz yazsaq, 1 bölü 0 üstü 5-də 1 alınacaq. O da mümkün deyil. Yəni, məxrəcə 0 ola bilməz. Buna görə mənası olmayacaq. Deməli, axırıncı ifadənin də mənası yoxdur deyirik. Bizə lazımdır ifadələrdən neçəsinin mənası yoxdur. Olacaq 3 dənəsinin. Doğru cavab 3, A variantı.
75-ci sualda kvadrat tənliklər verilib, köklərindən bağlı şərtə baxırıq və yet yəriminə əsasən köklərin cəminə və hasilinə baxmalıyıq. Biz bizə lazımdır, hər iki kök mənfi olsun. Hər iki kök mənfidirsə, deməli, toplayanda mənfi ədəd alınmalıdır. Vuranda isə müsbət ədəd alınmalıdır. Yəni, iki mənfi ədədin cəmi mənfidir, hasili isə müsbətdir. Biz elə tənlikləri seçməliyik ki, orada köklərin cəmi mənfi olsun, hasili müsbət olsun. Birinci tənlikdə köklərin cəmi mənfi 8, hasili 3 olduğuna görə birinci tənliyi götürürük. Daha sonra üçüncü tənlikdə köklərin cəmi mənfi 4,5, hasili 3,5 olduğu üçün 10-u götürə bilərik. Bir də 6-cı tənlikdə köklərin cəmi mənfi 12, hasili isə 4-dür. Deməli, doğru cavab olacaq B variantı. 76-cı sualda bir dəfədən çıxan diaqonalların sayının düsturu bilirik ki, n çıx 3 şəklində idi. N çıx 3-ü bərabər edirik 5-ə. Buradan n-in qiyməti tapılacaq 8. Daha sonra bir daxili bucağını tapmalıyıq. 180 vur n çıx 2 böl n düsturuna əsasən n-in yerinə 8 yazırıq. 180-i vururuq 6-ya, bölürük 8-ə. Doğru cavab 135. 76-da doğru cavab 135 olacaq. 77-ci sualda ədəd oxunda 8-dən 7 vahid məsafədə yerləşən ədədləri tapmalıyıq. 8-dən 7 vahid sağdakı ədədi tapmaq üçün 8-in üzərinə 7 əlavə edirik. Həmin ədəd 15 eləyəcək. 7 vahid soldakı ədədi tapmaq üçün 8-dən çıxırıq 7-ni, o da 1 eləyəcək. Bizə lazımdır bu ədədlərin cəmini tapmaq. 15-dən 1-in cəmi 16, 77-də doğru cavab 16 olacaq. 78-ci sualda görürük ki, ümumilikdə şəkildə 16 kvadrat təsvir olunub. Çıxılan kvadratlar göstərək bu şəkildə 1, 2, 3, bir də 2 dənə yarı hissə, belə deyək, 2 kvadratın hərəsindən bir yarı hissə çıxılanıb. Onları da birləşdirsək əgər bir dənə kvadrat alınır. Yəni bu çıxılan hissə 2 dənə üçbucağı birləşdirəndə bir dənə kvadrat edir. Deməli 16 dənə kvadratın 4 dənəsi ümumilikdə çıxılanıb. Bizə lazımdır neçə faiz çıxılanıb? Yəni soruşulur ki, 4 16-nın neçə faizidir? 4 bölü 16 vur 100. 4 bölü 16 ixtisar edəndə 4-də 1 qalır. 4-də 1-i 100-ə vurduqda 25%. Yəni 4-də 1 isə faizlə 25% deməkdir. 78-də doğru cavab 25 olacaq. 79-cu sualda A-nı verilən şərtə görə 2K, B-ni isə 3K şəklində yaza bilərik. Bu ədədlərin əbobunu və əkobunu tapmalıyıq. Əkobu həm 2K-ya, həm 3K-ya bölünən ən kiçik ədəd 6K olacaq. Üstə gəl, əbobu isə K olacaq. Çünki əbob ikisinin ortaq vuruğudur. Ortaq vuruğu da ancaq K olduğu üçün əbob K-dır. Bərabərdir bu cəm verilib bizə 56. 7K 56-dırsa, K-nın qiyməti 56-nı 7-yə bölürəm, 8 alınır. Bizə lazımdır A üstə gəl B cəmini tapmaq. A 2K idi, 2-ni 8-ə vuranda 16. B 3K idi, 3-ü 8-ə vuranda 24. 16 üstə gəl 24-ün cəmi eləyəcək 40. Deməli 79-da doğru cavab olacaq 40. 80-ci sualda bərabərsizliyi həll edək. Bilirik ki, dəyişənlər bərabərsizliyin sol tərəfinə keçəcək. Xətti bərabərsizlikdir. Ədədləri sağ tərəfə keçirirəm, işarələri dəyişirəm digər tərəfə keçirəndə. Mənfi 2x-nə mənfi 4x-in cəmi mənfi 7x, 57-dən 15 çıxırıq, 42. Mənfi 7-yə bölürük hər tərəfə, ona görə bərabərsizliyin işarəsi dəyişir. 42-ni mənfi 7-yə böləndə mənfi 6. Bizə lazımdır bərabərsizliyin mənfi tam həllərinin sayını tapmaq. Yəni, mənfi 6-dan böyük olan mənfi ədədlərin sayı. Mənfi 6-dan böyük olan mənfi ədədlər olacaq mənfi 5, mənfi 4, mənfi 3, mənfi 2 və mənfi 1. Sayanda 5 dənə ədəd edir, deməli 80-də doğru cavab 5 olacaq. 81-ci sualda diametrdən 2 dəfə kiçik olmaq radius olmaq deməkdir. Bizdən soruşulur ki, deməli, bir dənə vətər var. Bu vətər radiusə bərabərdir. Yəni, üstünə bunun R yazacaq. Mərkəzi qeyd edib radiusları çəksək, belə bir üç bucaq alınır. Çəkdiyim həmin o radiusların da üstünə R yazsam, deməli, bir dənə üç bucaq alındı və o üç bucağın üç tərəfi də bir-birinə bərabərdir. Deməli, bu üç bucaq bərabər tərəfi üç bucaqdır. Avtomatik mərkəzdəki bucaq 60 dərəcədir. Hər bir bucaq 60 dərəcədir. Bizə mərkəzdəki lazımdır hazırda. Bu vətərin çevrədən ayrıldığı qövs deyəndə biz şəkildə başa düşəcəyik bu qövsü, qaraladığım qövsü. O qövs də mərkəzi bucaqla eyni olduğuna görə 60 dərəcə olacaq. Deməli, 81-də doğru cavab 60 dərəcə. 82-ci sualda A və B ədədlərinin əkobunu tapmalıyıq. Biz əkobu tapanda bilirik ki, eyni vuruqdan hansı çoxdursa onu götürürük. Əbobda isə az olanı götürürük. Yəni, ikisində də eyni olanı götürürük. A və B ədədlərinə baxaq. A ədədini belə, B ədədini bu şəkildə veriblər bizə. Bu iki ədədə baxacaq sadəcə. Deməli, iki, sadə vuruqları 2 və 5-dir sadəcə. A ədədində 2-dən 3 dənədir. 2 üstü 3 vur. 5-dən isə 2 dənədir. Vur 5 üstü 2. Bu A ədədini göstərir. A bərabərdir. B ədədi deməli olacaq 2 üstü 5 vur 5 üstü 3.
İndi bu iki ədədin əkobunu götürmək üçün hər ikisində olan ortaq vuruqlardan çox olanı götürürük. Yəni 2 üstü 5 ilə 5 üstü 3 bu ədədlərin əkobu olacaq. Böləcəyik bu ifadəni S ilə B-nin əbobuna. S ədədini də götürək vuruqlarını. S ədədində 2-dən 2 dənədir. 2 üstü 2 yaza bilərəm. 5-dən isə 6 dənədir. 5 üstü 6 yazacağım. Biz baxmalıyıq B və C ədədlərinə. Yəni bu iki ədədə baxacaq. Bunların əbobunu tapmalıyıq. Yəni hər ikisində ortaq olan vuruqlar. Bu deməkdir ki, ikisində də eyni olan vuruqlardan sayı az olanları götürəcəm. 2 üstü 5, 2 üstü 2 birində olduğuna görə 2 üstü 2-ni ortaq vuruq kimi götürürəm. 5-dən isə 5 üstü 3 və 5 üstü 6 olduğuna görə 5 üstü 3-ü götürürəm. Və ixtisar edirik. 5 üstü 3-lər ixtisar gedir. 2 üstü 5-i 2 üstü 2-yə böləndə 2 üstü 3 qalır. Yəni 8. Deməli 82-də doğru cavab 8 olacaq. 83-cü sualda paralelliyə əsasən bilirik ki, orada bir tərəfli çarpaz bucaqlar yaranır və o bucaqlarda da ya bucaqlar eyni olur, ya da cəmləri 180 dərəcə olur. Xassələri bu şəkildədir. Burada növləri müəyyən etməyə ehtiyac yoxdur. Bucaqlardan biri kör, biri iti şəkildə verildiyi üçün cəmləri 180 dərəcə olmalıdır. Yəni bu bucaqlar bərabər ola bilməz. Deməli verilən o ifadələri toplayıb 180-ə bərabər eləyəcəyik. 3x üstə gəl 60-dan x üstə gəl 20-nin cəmini tapsaq, 4x üstə gəl 80 alınır. Bərabər eləyirik 180-ə. Bu tənliyi həll edirik. 180-dən 80 çıxırıq. 100, 4-ə bölürük 25. Deməli, x-in qiyməti tapılır 25. Bizə x lazım idi, 83-də doğru cavab 25 olacaq. 84-cü sualda ilk öncə 3 bucağın tərəflərini müəyyən etmək lazımdır. Tərəflərdən biri 1K, digəri 2K şəklində verilib. 3 bucaq bərabər yanlı olduğu üçün 2 tərəf eyni olmalıdır. 3-cü tərəfi ya 1K ya da 2K şəklində götürməliyik. 3 bucaq bərabərsizliyinə görə bu 2 tərəfin fərqi ilə cəminin arasında yerləşməlidir 3-cü tərəf. 2K-nın K-nın fərqi 1K-dır, cəmi isə 3K-dır. K-nın 3K-nın arasında 2K yerləşdiyinə görə 3-cü tərəfdə 2K olacaq. Perimetr 10 olduğu üçün toplayıb bu tərəfləri 10-a bərabər edirik. Cəmi eləyəcək 5K, bərabər eləyirik 10-a. Buradan K-nın qiyməti tapılır 2. K 2-dirsə, deməli yan tərəflər 4, oturacaq isə 2-dir. Yəni başqa bir 3 bucaq çəkirik. Bu 3 bucaqda yan tərəflər 4 olacaq, oturacaq 2 olacaq. Bizə lazımdır oturacağa paralel təpə nöqtəsindən xətt çəkmək. Çəkirik həmin xətti və deyir ki, oturacağın təpə nöqtəsindən bu xəttə qədər məsafəni tapmalıyıq. Yəni buradan həmin xəttə çəkilən perpendikuləri nəzərdə tutur. Həmin o perpendikulyar elə 3 bucağın oturacağına çəkilən hündürlüklə eyni parçanı verir bizə. Deməli biz bərabər yanlı 3 bucaqda oturacağa çəkilmiş hündürlüyü tapmalıyıq. 3 bucağın tərəfləri 4 4 2 şəklində idi. Biz bilirik ki, bərabər yanlı 3 bucaqda oturacağa çəkilən hündürlük həm də mediandır. Ona görə 2 tərəfi 2 olan parça 2 hissəyə bölünür. 1 1 və düz bucaqlı 3 bucaq alınır bir tərəfdə. Hipotenuz 4, katetin biri 1-dir. Digər kateti müəyyən etmək lazımdır. Pifaqor teoreminə görə yaza bilərik x kvadratı üstə gəl 1-in kvadratı, yəni 1 bərabərdir 4-ün kvadratı, yəni 16. Buradan x kvadratı bərabərdir. 16-dan 1 çıxıram 15. X bərabər olacaq kök altında 15. Bizə lazım olan parça kök altında 15. 85-ci sualda deməli trapesiya bərabər yanlıdır. Yan tərəfə verilib 6 cm. Yazırıq yan tərəflərə 6 və burada istifadə edəcəyik biz toxunanla kəsənin xassəsindən. Bilirdik ki, toxunanın kvadratı kəsənlə kəsənin xarici parçasının hasilinə bərabərdir. Deməli, həmin o xassəyə əsasən yaza bilərik ki, AB-nin kvadratı bərabərdir AM vur AK. Bu, toxuna və kəsənin xassəsidir. Qiymətləri yerinə yazsaq, AB-nin uzunluğu verilmişdir bizə. Deməli, 6 kvadratı olacaq 36 bərabərdir. AM 4 verilib, KD-də 4-dür, BC-də 4-dür. AM-in yerinə 4 yazsaq, 4 vurulsun AK. Buradan AK-nın qiymətini tapa bilərik. 36 4-ə bölünür 9. Əgər A-dan K-ya qədər məsafə 9-dursa, deməli, A-dan M-ə qədər məsafə 4-dür, M-dən K-ya qədər məsafə 5 olmalıdır. Bizə trapesiyanın orta xətti lazımdır. Orta xətt oturacaqların cəminin yarısı olduğu üçün yuxarı oturacaq 4, yəni BC-nin uzunluğu üstə gəl. Aşağı oturacaq AD-nin uzunluğu 4, 5, 4-ün cəmini tapırıq 13 eləyir. Topluyuruq, bölürük 2-yə. 13-ün üstünə 4, 17, 17-ni 2-yə böləndə 8, tam 10-da 5. Deməli 85-də doğru cavab 8, tam 10-da 5 olacaq.